Ona görə deyir, Allah kimin xeyrini istəsə eyblərini ona göstərər. Xoş halını o adamın ki, eyblərini tapır, çıxardır üzə. Bir də gəlib eybivi deyəndə niyə narahat olursan? Elə bil ki, məsələn, evdə bir şey sınıb, şüşə qırıntılarını təmizləyirsən. Diqqətlə baxırsan ki, uşağın, böyüyün əlinə batar. Təmizləyirsən, bir də gəlir deyir, orada biri qalıb. Sən onunla əsəbləşəcəksən. Deyirsən, çox sağ ol, bunu göstərdin, görməmişdim, onu da təmizləyim. Biri bizə eybimizi deyəndə, belə təşəkkür eləmək ki, mən onsuz da bütün günü eyb axtarıram. Heç bunu görməmişdim mən. Çox sağ ol, nə yaxşı ki, gəldin mənə bunu dedin. Amma biz bunu danışırıq, eşidirik, məqamı çatanda əsəbləşirik. Peşmandır ki, biri bizə bir dənə xəta deyə, eyb deyə, məsumluq iddiasında yox. Neçə ildir mən danışıram, neçə ildir məni dinləyənlər dinləyir, amma öhdəsindən gələ bilmirik. Deyir, Allah birini çox istəyəndə eybini ona tanıttırar. Göstərər ki, eybin budur, yəni ki, düzəltmək istəyir də səni.